Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bu gün Ağdamı itirməyimizin 25-ci il dönümü tamam olur və bu münasibətlə eləcə də ölkəmizdəki vəziyyət haqqında söhbət etmək üçün mən İlham Hüseynlə, İlham Hüseyni dəvət etmişəm. İlham, salam, xoş gördük səni də. Əleyküm salam, axşamınız xeyir olsun və öncədən bizi izləyəcək bütün tamaşaçılara öz təşəkkürümü bildirirəm. Əziz izləyicilər, məlumat verim ki, İlham Azərbaycan Xalq Cəbhəsi rəyasət heyətinin üzvüdür, əslən Ağdamlıdır və eyni zamanda yazardır. İlham, bir Ağdamlı olaraq bugün yəni, sənin üçün nə ifadə edir? Əlbəttə ki, Ağdam hamımızın ikisidir, amma sən həm də bir Ağdamlısan, yəqin ki, Ağdam itirəndə də xeyli uşaq edin sən. Ümumiyyətlə, təkcə Ağdam yox, ümumiyyətlə, bütün bizim itirdiyimiz rayonların biz təəssüflər olsun ki, hər il anım gününü, işğal gününü qeyd edirik. Yəni, 25-26 ildir ki, biz hansısa bir rayonumuzun işğaldan azad olunduğu günü qeyd edə bilmirik. Və nəticə etibarilə uzun illər aparılan Qarabağ danışıqları, atəşkəs müqaviləsinin imzalanması və s. nəticə etibarilə məğlubiyyətin ömrünü uzatdı. Yəni, bu bütün bu illər hər gün bizi Ağdamdan, Füzulidən, Laçından, Şuşadan, Kəlbəcərdən, Zəngilandan uzaqlaşdırdı. Və bir anlıq insan düşünür, təsəvvür edir ki, bu nəsil ki var, hansı ki Ağdamı, Şuşanı, Laçını canlı görübdür bu adamlar, bunlar getdikcə bu adamlar bu nəsil sıradan çıxır. Və yeni bir nəsil demək, dünyaya gəlir və əvəzlənir ki, onlar üçün artıq bu torpaqlar uzun bir keçmişin, uzun bir tarixin torpaqları kimi yadda qalacaq. Zəngəzur kimi, Göyçə kimi, İrəvan kimi və s. Çox təəssüflər olsun ki, bu uzun illər ərzində bu, heç bir demək, imkandan istifadə olunmadı. Uzun illər ərzində yalnız ölkədə avtoritarizm gücləndirildi, yalnız demək, hökumətin, hakimiyyətin şəxsi maraqlarının təmini istiqamətində işlər getdi və heç bir torpaq işğaldan azad edilmədi. Ümumiyyətlə, bir məqam özünü açıq göstərdi, fakt ortaya qoydu ki, bu uzun illər ərzində bu aparılan Qarabağ danışıqları nəinki bir rayon işğaldan azad edə bilmədi, atəşkəs rejimini bir gün pozulmasının qarşısını ala bilmədi. Bəli, hər gün 90, 100, 120 həftədə biz şəhidlər veririk, çox təəssüf ki, bu. Şəhidlər verilir və hər gün Müdafiə Nazirliyi açıqlayır ki, düşmən 90-100 dəfə, 150 dəfə, 130 dəfə atəşkəsi pozubdur. Yəni bizə ancaq düşmənin cavab atəşi ilə susturulması ilə təsəlli verirlər. Ona görə açığı mənim üçün də və mən əminəm ki, bütün xalqımız üçün də bu çox ağırlı bir tarixdir. Bilirsiniz, bu bir dövlətin, bir millətin həm də qürur məsələsidir. Ki 25 ildən artıq bir vaxt keçibdir və biz bizim o gözəl diyarları, bizim torpağımızın, ərazimizin bir hissəsini itirmişik və bunu bu torpaqları işğaldan azad etmək üçün heç bir addım atılmır. Ancaq özləri də etiraf edirlər ki, mənasız, yalancı danışıqlardır və nəticə etibarı ilə də bu danışıqlar düşmənə xeyir eləyir, status quo-nu saxlamaqla demək məşğuldur. İlham, biz həm də ona şahidik ki, uzun müddət ki Azərbaycanda demokratiya tələb edən, vətəndaşların haqq və hüquqlarının bərpası istiqamətində çalışan insanlara qarşı hakimiyyət Qarabağı, işğal olunan torpaqlarımızı bir dəyənək kimi istifadə edib. Yəni, onlara deyib ki, bizim Qarabağ kimi problemimiz var, insan haqlarının bərpasında, demokratiyanın müəyyən institutlarının lazımı səviyyədə bərqərar olmasına bu problem mani olur. Və onlar belə göstərirlər ki, özün biz Qarabağla məşğul olduğumuza görə o biri sahələrə o qədər diqqət ayıra bilmirik. Sənin bir Qarabağlı olaraq, Ağdamlı olaraq, bu işğaldan birbaşa əziyyət çəkən ailənin nümayəndəsi olaraq, hökumətin bu açıqlamalarına münasibətin necədir? Təbii ki, bu bütün problemlərə, həll oluna bilməyən bütün problemlərə bunların münasibəti kimi, bu münasibət də gözdən pərdə asmaqdır, imitasiyadır, həqiqətə xidmət eləmir. Birincisi, əgər doğrudan da bir hakimiyyət ölkəni gücləndirmək üçün, ordunu gücləndirmək üçün, dövləti gücləndirmək üçün vaxt tutub atəşkəs imzalamışdırsa və bu müddət ərzində ortaya bir nəticə qoymalıdır.
ən azı işğala məruz qalmış ölkənin hökuməti beynəlxalq aləmin qarşısına obrazı desək 5 qiyməti ilə çıxmalı idi. Amma bunlar bütün beynəlxalq aləmin qarşısına, bütün tədbirlərə, bütün beynəlxalq tribunalardan 2 qiymət alaraq qayıdırlar və ya 2 qiymətlə gedirlər. Yəni Azərbaycanın imicinin, işğal altında olmuş bir ölkənin imicinin yüksək səviyyədə olması birinci şərtdir. Amma baxın, işğal altında olan bir ölkədə vətən uğrunda döyüşən, vətən uğrunda şəhid olan adamlara qoyulan qiymətə baxın. Qarabağ qaziləri şərlənərək həbs olunur. Şəhid ailələrinin sığorta pulu, qan pulu verilmir. Şəhid ailəsi çox bir pis vəziyyətdə bir komada yaşayır. Yəni Azərbaycanın Qarabağ məsələsinin həll olunmayıb, amma digər sahələrdəki problemlər həll olunsaydı, biz buna belə deyək, normal yanaşardıq ki, doğrudan da bu Qarabağ məsələsi ağır məsələdir. Burada beynəlxalq güclərin belə deyək, marağı var, Rusiyanın burada nəm əngəl törədir və s. Axı bu ölkədə ən xırda problem Qarabağ boyda problemə çevrilir. Baxın, bu ölkədə tutalım kanalizasiya problemi də həll olunmur. Yəni işıq problemi də həll olunmur, su problemi də həll olunmur, monopoliya da həll olunmur, korrupsiyada, seçki saxtakarlıqda. Yəni bütün sahələrdəki ən xırda problem Qarabağ boyda problemə çevrilir. Tutalım, sənədsiz evlərin sənədləşdirilməsi Qarabağ boyda bir problemə çevrilir. Bunu da ATƏT-in Minsk qrupu imkan vermir, bunu da Rusiya imkan vermir, bunu da beynəlxalq güclər imkan vermir. Və ən pisi də bilirsiniz nədir? Bütün bu illər ərzində Azərbaycan hakimiyyəti Rusiyanın maraqlarına xidmət edir, Rusiyanın qarşısında təzim edir. Hətta bunun qarşılığında da bir rayon almayıbdır. Bunun qarşılığında da qarşıya tələb qoymayıb. Bilirsiniz necədir? Biz o Qarabağ məsələsində gəlir, doğrudan da biz danışıqlar aparıb, Qarabağ məsələsinin həllinə nail olmaq istəyirsə, burada düşmən tərəfin qarşısında tələb və vaxt qoyulmalıdır. Amma biz bu danışıqların heç birində bunu görmürük. Əksinə, hər gün Azərbaycanın imici biraz da pisləşir. Dünya mətbuatı, beynəlxalq aləm Azərbaycandakı korrupsiyadan yazır, repressiyadan yazır, seçki saxtakarlığından yazır və düşmənin əlini gücləndiririk. Düşmənin ölkəsində isə hakimiyyət dəyişikliyi olur. Yəni, hakimiyyətin təmsil olunan adamlar öz övladlarını öncəfiyə göndərirlər və yaxud da orada vətəndaş cəmiyyətinə imkan verilir ki, öz fəaliyyətini göstərsin, müxalifət parlamentdə təmsil olunur və s. Yəni, bütün bunlar bu müddət ərzində işğalçı öz imicini müsbətə doğru dəyişməklə məşğul olur. İşğala məruz qalan ölkə isə öz imicini itirə-itirə gedib. Və bütün bunların qarşısında hakim elita özünə gözəl komfort bir həyat qurubdur. İlham bəy, rəsmi təbliğatda biz tez-tez bu fikirlə də rastlaşırıq ki, hakimiyyət nümayəndələri deyir ki, hakimiyyətin məcburi köçkünlərə, qaçqınlara yüksək diqqəti var, onların sosial problemlərinin həlli istiqamətində böyük pullar xərclənir, onların məişət qayğıları və başqa bir çox problemləri torpaqdan xaric həll olunur. Doğrudan mı vəziyyət belədir? Yəni, sən o təbəqə ilə daha çox kontakta olan insan kimi rəsmi təbliğatın bu yönünə hansı cavab verə bilərsən? Doğrudan mı Qarabağ problemi həll olmasa da, yəni bizim vətəndaşlar o torpaqlarına qayıtmasa da, digər problemlərdən xalidirlər? Əvvəla, heç bir diqqət və qayğı torpağın o ana yurdunun alternativi ola bilməz. Yəni, o məcburi köçkündən, didərgin öz yerindən, yurdundan didərgin düşmüş insana öz onun o atababa yurdunu təqdim eləmək lazım. Ona bu hədiyyəni vermək lazım, ona bu müjdəni vermək lazımdır. O ki, qaldı diqqət və qayğıya, bu günlərim məcburi köçkün ailələrinə 17 manat çörək pulu verilir. Və bu gün xeyli sayda məcburi köçkünlərin yaşadığı, məskunlaşdıqları binalar var ki, orada vəziyyət çox acınacaqlıdır. Elə biz bunu tez-tez sosial şəbəkələrdən də görə bilirik. Sadəcə olaraq, bəli, demək, bir neçə onlarla demək, binalar tikilibdir, bu binalara o məcburi köçkünlər yerləşdirilibdir. Amma biz hətta bu məqamda da xeyli nöqsanların, saxtakarlıqların şahidi oluruq. Yəni, xəbərlər gəlib çatır ki, bu adamlara ev verirlər, bu evi göstərirlər ki, evin içərisindəki bütün mebellərlə təmin olunur və s. Amma o çəkiliş olandan sonra, təbliğat aparandan sonra o digər evlərə o şamil olunmur. Və yaxud da ki,
xəbər tuturuq ki, həmin o evlərin bir hissəsi pulla satılıb adamlara. Yəni kimi daha yaxşı o çox otaq almaq istəyirsə, yəni yaxşı mərtəbədə məskunlaşmaq istəyirsə, məcburi köçürülür. Özünə satılır və onlara tutalım hansısa biraz artıq pul verməklə daha çox otaq almaq imkanı yaradılır, yaxşı mərtəbədən ev almaq imkanı yaradılır. Amma məsələn mənim özümün şahidim olduğum, gördüyüm, bildiyim bu saatda çox qəzalı vəziyyətdə olan binalar var ki, 20 ildən artıqdır bütün aidiyyatlı orqanlara şikayət olunsa da, bu binalarda heç bir vətəndaşlar yerləşdirilmir. Məsəl üçün bir fakt deyim sizə, Buzovna qəsəbəsində 135-150 ailə məskunlaşıbdır, məcburi köçürmə ailəsi. Yəni, ora siz gedib qədəm qoysanız, görərsiniz ki, burada insan üçün, yaşamaq üçün heç bir şərait yoxdur. Yəni, potensial təhlükədir burada yaşamaq. Amma bütün aidiyyatı orqanlara, qurumlara müraciət eləsələr də heç bir nəticə olmayıbdır. Amma yenə dediyim kimi, 25 ildən sonra tam 100 dənə, 200, 500, 1000 məcburi köçkün ailəsindən binadan, bir binadan ev vermək, bir binaya yığmaq bu məcburi köçkün ailəsindən diqqət və qayğının göstəricisi deyil. Və bu qədər illər ərzində bəs bunu da eləmək istəmirdilər. İkincisi, bu dayanmadan bu yeni binaların, evlərin dikilməsi həm də onun mesajıdır. Deməli, bunların özlərinin də ümidi, inamı yoxdur ki, torpaqlar işğaldan azad olunacaq, bu adamlar yurt yuvalarına gedəcək. Xeyr. Sadəcə o adamlar burada məskunlaşdırılır, artıq o torpaqlar getdikcə unudulur və adamlar artıq öz ata-baba yurtlarını yox, yeni aldıqları evin problemlərinin həlliyinə məşğul olurlar. Ümumiyyətlə, bizi cəmiyyət olaraq o vəziyyətə gətirib salıblar ki, biz artıq o böyük dəyərlər uğrunda mübarizədən əl çəkib, gündəlik tələbatlarımız uğrunda mübarizə aparmağa yönəlmişik. Çox təəssüf. İlham, mən biraz əvvəlki sualıma dönmək istəyirəm. Yəni, yəqin şahidsən ki, tez-tez demokratikləşməni, demokratiyanı bu Qarabağ problemi ilə qarşı-qarşıya qoyurlar. Sanki bunlar ziddiyyətdədirlər. Sən də bu fikirlə razı deyilsən. Ona görə növbəti sualım bundan ibarətdir ki, demokratikləşmə Azərbaycanda demokratiya bərqərar olsa, sizin bu uğrunda mübarizə apardığımız hədəflərə çatılsa, nə kimi kömək ola bilər Qarabağ probleminin həllində, məcburi köçkünlərimizin, qaçqınlarımızın öz yurdlarına qayıtmasında? Doğrudan mı demokratikləşmə bizim Qarabağa, qayıdışımıza kömək edən faktordur? Əvvəla, Natiq bəy, o bizim Qarabağ boyda dərdimiz var, o arqument var ki, bu hökumət gecə gündə istifadə edir. Bəli. Yəni, bir sualla, bu sualı ilə sualla demək, cavab vermək olar ki, sizin Qarabağ boyda dərdinizin olmağı nədə ifadə olunur? Yəni, Qarabağ boyda dərdi olan adam bütün ölkənin və dünyanın müxtəlif yerlərində villalar, holdinglər tikmək dərdinə düşməz. Görünən budur ki, bunların tutalım hansısa yaxşı bir yerdə öz bağlarının olmağı Qarabağdan çox üstündür. Qarabağ boyda dərdi olan adamın hər an fəaliyyətində bu hiss olunar. Ölkədə aparılan təbliğatdan bu hiss olunar. Televiziyadakı təbliğatdan bu hiss olunar. Çəkilən filmlərdən, qoyulan tamaşalardan, yazılan kitablardan, ölkədəki ümumi abhavadan görünər ki, həqiqətən də bugün Azərbaycanı idarə edən adamların Qarabağ boyda dərdi var. Bu məsələnin bir tərəfi. İkincisi, bəli, mən əminəm, inanıram ki, Qarabağın işğaldan azad olunmasının əsas açarı Azərbaycanın demokratikləşməsindən keçir. Bu nədən ibarətdir ilk növbədə? Ümumiyyətlə, işğal altında olan, işğala məruz qalan bir ölkədə hakimiyyətlə xalq birliyi, hakimiyyətlə xalqın bir-birinə səmimi sevgisi, bağlılığı, vəhdəti çox mühüm amildir. Əgər bir ölkədə hakimiyyətlə xalqın o qırılmaz vəhdəti birliyi ola bilərsə, onda o hakimiyyətin düşmən qarşısında da, dünya qarşısında da verdiyi mesajın gücü olar. Yəni, dünya da, düşmən də baxıb görər ki, bu hökumət o xalqın adından danışır ki, o xalq həqiqətən də bu hökumətə inanır, bu hökumətin hər hansı bir sözü ilə, fikir ilə fəaliyyətə keçə bilər, öz canı qanı bahasına düşməndən torpaqlarını azad edə bilər və s. Amma bugün düşmən baxıb görür ki, bu ölkədə yüz minlərlə insan hər bir ölkəni tərk edir. Bu ölkədə hər gün 5-10 nəfərinin intiharı xəbəri gəlir. Bu ölkədə ölkənin vətənpərvər, ziyalı, vicdanlı, ləyaqətli insanlarını şərdiyib həbs edirlər. Bu ölkənin beynəlxalq aləminin hər yerində harada bir çirkli iş varsa orada adı çıxır. Və bu
reallığı görüb düşmən sevinir və həmin o dünya da baxıb görür ki, bu hökumətin Qarabağ boyda dərdi yoxdur. Bunların dərdi öz komfortlarını təmin eləməkdir. Bunlar ölkəyə obyekt kimi yanaşır. Ona görə mən bayaq da dediyim kimi, biz gərək bu qədər problemlərin içərisində əlləşən bir ölkənin ilk növbədə bütün dünyada müsbət imici ola, dünyanın hər yerində işğala məruz qaldığını sübut eləyə bilə və hansı dəyərləri bölüşdüyün sözün həqiqi mənasında demək, o tolerant, multikulturalist deyirlər və s. və ilaxı, belə bir hökum, belə bir dövlətin qurduqlarını, qonşularına ancaq azadlıq, ədalət, demokratiya nümunəsi göstərə biləcək bir dövləti qurduqlarını göstərə bilərlər. Amma indi şəraitdə düşmən də beynəlxalq tribunalarından deyir ki, bu ölkə ilə bir qonşu olmaq özü də təhlükəlidir. Çünki burada elə bir rejim hakimiyyət başındadır ki, öz vətəndaşlarına qənim kəsb edir. Və dünya da bunlardan tələb edir ki, doğrudan da siz əgər Qarabağ probleminin həllini istəyirsinizsə, bəs onda niyə Qarabağı erməniyə alıb verən adamların qarşısında təzim edirsiniz? Niyə o erməni-pərəst qüvvələrə gedib həmin ölkələrdə erməni-pərəst ölkələrdə xeyriyyəçilik tədbirləri həyata keçirirsiniz? Niyə bir dəfə beynəlxalq tədbirlərdə hansısa Qarabağla bağlı hansısa tədbirlərin keçirilməsinə vəsait sərf eləmirsiniz? Niyə bir dəfə biz xəbər tutmadıq ki, beynəlxalq ölkə bir belə ki skandallar çıxır? Bu korrupsiyanın, rüşvətin bir hissəsi də Qarabağa görə verilibmiş. Hansısa beynəlxalq tədbirdə Azərbaycanın o ərazi bütövlüyünün təmin olunması ilə bağlı qətnamənin qəbul olunmasına görə verilibmiş. Xeyr, hətta bunun da izinə düşəndə görürsən ki, hamısı şəxsi maraqlara xidmət edən addımlar olubdur. Ama ona görə... İlham, burada bizə izləyicilər də sual verir, replika kimi də bildirir ki, bildiyin kimi vaxtaşırı erməni əsilli insanlar Bakıya dəvət olunur, onların nümayişlərinə gəlincisi rəsmi qəzetlərdən, hökumətin media orqanlarından nümayiş olunur, onlar bulvarda gəzirlər, Bakıda baxalı restoranda otururlar. Səncə bu da bir mesaj deyilmi ki, dünyaya mesaj deyilmi ki, Azərbaycan tolerant ölkədir? Yəni, sən dediyin istiqamətdə işlərdən biri deyilmi, hökumət bunu görür? Və biz o çıxışımızın əvvəlində də bu məsələyə toxunduq ki, bu hökumətin uzun illər ərzində və bu gündə davam elətdirdiyi bir imitasiya siyasəti var. Necə ola bilər ki, sən düşməni gətirib ölkədə tutalım, meyvə şirəsi ilə, sulu boya ilə təmin edirsən, amma Qarabağ qazisini 2 aydır şərliyib həbs eləmirsən, ailəsi ilə görüş vermirsən. Bu necə tolerantlıqdır, bu necə humanizmdir, bu necə səmimiyyətdir, bu necə insanpərvərlikdir ki, bu öz vətəndaşına bunu şamil eləyə bilmirsən. Yəni, bu məqamın özündə hökumətin, dövlətin imicini yüksətmək, bununla Qarabağın işğaldan azad olunmasına bir addım atmaq deyil. Əksinə, yenə də öz imicini burada gözə soxmaq istəyir ki, yəni, biz doğrudan da bu ölkəni idarə edən adamlar, o qədər demokrat, o qədər tolerant adamlar, o qədər o multikultural dəyərlərə sadiq adamlar, hətta düşmən də gəlib bu ölkədə rahat yaşaya bilir. Amma biz xəbər tuturuq ki, Almaniyada mühacirətdə olan 50 nəfər Bakıya qayıdır və hava limanında dərhal həbs olunur. Və yaxud da biz bilirik ki, ölkədə 150-dən çox siyasi məhbus var. Bu, belə deyək, dəqiq reseptdir, dəqiq düsturdur. Öz xalqına, öz millətinə qarşı qəddar, zalim münasibət bəsləyən adam heç vaxt başqa ölkənin nümayəndəsinə qarşı sevgi və sədaqət göstərə bilməz. Əziz izləyicilər, bir daha xatırladım ki, bizim qonağımız Azərbaycan Xalq Cəbhəsi Rəyasət Heyətinin üzvü, yazar İlham Hüseyindir. İlham həm də bir adamlıdır, adamdan məcburi köçkündür. İlham bəy, bizə bir neçə bu janrda da replikalar gəlib. Onlar bizim məcburi köçkünlərin siyasi aktivlik göstərməmələrindən şikayətlənirlər. Məsələn, mən Sarvan Kərimovun yazdığı bir sualı icmal edeyim. O deyir ki, bəli, sizin dedikləriniz İlham bəy doğrudur, təsbitlərinizlə razıyam. Amma necə olur ki, son 25 ildə 100-dən çox etiraz mitingi, piketlər olub. 15-20 min siyasi fəaldan başqa o etiraz mitinglərində bizim xüsusən ağır həyat şəraitində, ağır rejimdə yaşamaq üçar olan məcburi köçkün və qaçqınlarımız
çoxluq təşkil etmirlər. Nədən? Bunun səbəbi nədəndir? Yəni, sualı belə sadələşdirək ki, əgər sizin dedikləriniz doğrudursa, bu məcburi köçkünlərimiz, qaçqınlarımız ağır şəraitdə yaşayırlarsa və üstəlik bunlar torpaqlarına da qovuşa bilmirlərsə 25 ildir, bir yandan da ölkədəki ictimai, siyasi vəziyyət onları sıxırsa, niyə onların biz total şəkildə, çoxluq şəkildə siyasi aktivliyin görə bilmirik? Mümkünsə bu suala da bir siyasətçi kimi cavab verərsiniz, eyni zamanda məcburi köçkünləri tanıyan və onlardan biri kimi. Aydındır. Mən bu sualı belə deyək, qəbul eləyirəm. Bu sualın, bu umacağı qəbul eləyirəm və bu sualın hansı reallıqdan, zərbətdən doğduğunda dərk eləyirəm. Təbii ki, ilk baxışda 1 milyonla yaxın məcburi köçkün var və bunların ən azı 25 ildən artıqdır ki, öz doğma yurt yuvalarından didərgin düşüblər və mövcud hakimiyyət bu problemi həll edə bilmir. Təkcə bu faktın özünə görə bir hökumət istifa verib getməliyik. Amma gəlin məsələni konkret ümumilikdən çıxardıb məcburi köçkünlərin üzərinə qoyur. Məcburi köçkünlər, həmin o didərgin düşmüş adamlar bugün bizim hamımızla birlikdə yaşayırlar da, Bakının və müxtəlif bölgələrdə Azərbaycanın yaşayırlar, eləmi? Yəni, bu problem ümumi Azərbaycan vətəndaşının belə deyək, münasibətidir. Baxın, indi mən sizə deyirəm, 2 milyon yarım adam məmur banklarına kredit borcu ödəyir. Ağır şərtlərlə. Devalvasiyadan sonra milyonlarla manat zərərə uğradı vətəndaşlar. 17 min tələbə təhsil haqqını ödəyə bilmədiyinə görə universitetlərdən kənarlaşdırıldı. 100 minlərlə insan, tutalım, 130 manat minimum əmək haqqına məhkum edilibdir. Yəni, ümumilikdə götürəndə əslində bu haqsızlıq, ədalətsizlik məcburi köçkünlərə, adamlara bölünmüyüb ki, bunu məcburi köçkünlər elədilər, bunu yerli sakin elədilər, bunu tələb elədilər, bunu hərbçiyə, bunu ziyalıya. Ümumi vətəndaşın hamısına bu təhdid var, hamısı bu məhrumiyyətlərlə yaşayır və bu məsələyə ümumi açıqı yanaşmaq lazım ki, niyə bizim ümumi reaksiyamız ümumi adekvat deyil. Təbii ki, burada uzun illər aparılan siyasətin özünün bir deyək də qiyməti var, özünün bir töhfəsi var dırnaq arası. Burada qorxu mühiti var. Burada uzun illər insanlarda inamsızlıq aşılanmaq səbəbi var. Uzun illər ölkənin ləyaqətli, mübariz insanlarını gecə-gündüz ləkələməklə məşğul olublar. Yəni, ümumiyyətlə çalışıblar ki, insanların istinad edə biləcəyi, inanacağı, arxasında gedəcəyi bir qüvvə olmasın, insanların daim içərisində qorxu olsun və insanlar şəxsi problemlərlə yüklənsin. Yəni, bugün Azərbaycanda elə bir şərait yaradılıb ki, adamlar sabahı, böyük gələcəyi, ölkənin demokratikləşməsinin, övladının 10 ildən sonraki həyatı məsarı qoyub, bir gün sonra necə yaşayacaq, bir gün sonra necə dolanacaq, 10 gün sonra kredit borcunu necə qaytaracaqdır, 20 gün sonra övladının təhsil haqqını necə ödəyəcəkdir. Belə bir insanların məngəniyə salıblar. Amma təbii, bütün bunların hamısı o əsası vermir, o bəraiti qazandırmır ki, vətəndaş sussun. Vətəndaş haqsızlıqla barışsın. Xeyr, əksinə, biz sustuqca, bu haqsızlıqlara dözdükcə, öz o gündəlik tələbatlarımızın arxasında qaçdıqca, öz taliyyəmizdən qaçacaq, öz taliyyəmizi itirəcəyik, öz arzularımızı dəfn etmiş olacaq. Ona görə istənilən ölkənin biz baxsaq tarixinə, görərik ki, bütün bu problemlərdən həllin bir yolu var. Vətəndaşların hansı təbəqədən asılı olmayaraq, haq, qədalət, azadlıq uğrunda mübarizəsi, hökumətdən tələb etməsi. Bilirsiniz, biz hansısa bir kasıb, heç bir sərvəti olmayan, bir adada yerləşdirdik, biz başa düşərik ki, bizim taleyimizdir, bizim qismətimizdir. Amma bizim yaxşı yaşamaq üçün, xoşbəxt olmaq üçün, təminatlı gələcəyə sahib olmaq üçün hər şeyimiz var. Yəni, bir dövlət ölkü, bir ölkə kimi bizim bütün potensialımız var. Sadəcə olaraq bu potensial 9 milyon üçün deyil, 8-9 nəfər üçün istifadə olunur. Çox sağ ol İlham bəy, çox minnətdarım. Mən bir daha bu gündə bütün torpaqlarımızın azadlığı uğrunda
canını fəda etmiş şəhidlərimizi anıram, onlara Allahdan rəhmət diləyirəm. Və o inanla söhbətimizi bitirmək istəyirəm ki, azərbaycanlılar, bizlər həm o torpağımızı işğalçılardan azad eləyəcək, həm də qəsb olunmuş hakimiyyətimizi xilas edib, ölkəmizi, millətimizi demokratiyaya, azadlığa qovuşduracaq. Minnətdarım İlham bəy. Çox sağ olun, təşəkkür edirəm.